hardasan sen, üzürme nihayet. Yüreğim dolu mehabet, mehabet, mehabet. Ya nesip ya kismet. Hicrinden uzun geceler ağlamışam, saf eşkimizi koruyup saklamışam. Bir özce yarın dili gel geldise de, dünya dağla sana bel bağlamışam. Hardasan saadet, üzülme nihayet, yüreğim dolu mehabet, mehabet, mehabet. Ya nesip ya kismet. Teşekkür ederim. Çok sağ ol. Çok var ol. Ne güzel ifa ile başladık. Eyleş. Eyleş. O kadar terem terem zimbire kaçı kaçla başladık ki. Sevim Tomas'a. Yakup sen konaklarımızı mikrofonlarını takdim edin. Ben başlayayım tamaşaçılarımızdan burada. Belediyemde bir salamlaşım. Sponsorlarımıza en azından teşekkür edeyim. Ondan sonra konaklarımıza təqdimat edebilirim. Güzel bir mahnı ile başladık. Efal Ruhiyen böyle 100% değişildi. 100% değişildi. Çünkü hem dostum buradadır, evimde qonaqdır. Hem mahnı illerin mahnısıdır. Diller ezber olan bir mahnıdır. O dünyanın bugünün mahnısı değil. Hem de çok istediğim insanlarla bir arada olanda ümumiyyətlə mənim keyfim kök olur. Ne kadar yorgun olsam da, ne kadar keyfim olmasa da, yaxşı insanları görəndə keyfim açılır. Ama hoşuma gelmeyen insanları gören, çalışıram ki görmüyüm, gözümden uzak olsunlar. Çünkü onları görende kanım qaralır, əsəbləşirəm. Bilmirəm, xarakterim belədir. Ama her bir halda çalışıb insan öz əhval-ruhiyyəsini kök eləməlidir, yaxşı eləməlidir. Ve bize uzaqdan yaxından bakan değerli tamaşaçılarımız, bu arada her birinizi hoş gördük, her birinizi salamlayıram. Geyimime göre teşekkür bildirmek istedim. Nizamiro Butik Bakı şehri Atatürk Prospektinde yerleşir. İstediğiniz geyimleri Nizamiro Butik'ten alabilirsiniz. Saçıma göre Trend'e teşekkür bildirmek istedim. Trend Studio. Demeli Bakı şehrinde yerleşir. Kurtuluş 93 yaşayış kompleksinde. Ustamız Anardı, Əlidi, Əlləri, Qolları. Var olsun. Və hal-hazırda bizə baxırsınız. Baş sponsorumuz Milan VIP Hospitalıdır. Bütün xəstəliklərlə bağlı müraciətlərinizi Milan VIP Hospitalına edə bilərsiniz. Milan VIP Hospitalında əz tamaşaçılarımız ginekoloji, androloji məsələlərinizi %100 aradan qaldıra bilərsiniz. İnsanlarda cinsi zəiflik, bugün daha çox yayılmış cinsi zəiflik, cinsi həvəssizlik, prostat adenoması, sonsuzluq kimi problemlərini bir dəfəlik gedin Milan Hospitalda çözün. Və insult iflic xəstəliklərindən əziyyət çəkənlər varsa, onların da xəbəri olsun ki, yəni bu xəstəliyi aparatlarla müalicə etmək mümkündür. Bakıda Nərman Nərmanov rayonu Əhməd Rəcəbli 1/21-də yerləşir Milan Hospital. Təşəkkürlərim olacaq əlbəttə Məhz Xaricdə Təhsil Akademiyasına. Məhz Xaricdə Təhsil Akademiyasında tək atistatla qardaş Türkiyə Respublikasında təhsil almaq istəyirsinizsə buyura bilərsiniz. Buyura bilərsiniz. Atistat, xarici pasport, transkript. Yəni 9-10-11-ci sinifin qiymətləri
qiymətləndirmə cədvəli. Bax, söhbət bundan gedir. Gedirsiniz onu, deməli, notarista türk dilinə çevirirsiniz bu sənədləri. Bu sənədlərlə birbaşa zəng vurursunuz aşağıdakı telefonlara. Türkiyənin dövlət universitetlərində övladlarınız oxusunlar. Diplomları Azərbaycanda tanınır. Türkiyəyə getmə, orada qeydiyyata düşmə, yataqxana ilə yurtla təmin olunma da şirkət tərəfindən, yəni öz boyunlarına götürülür. Əsas odur ki, ixtisaslı kadr kimi övladınız ölkəmizə dönür. Vaxt itirmədən, yerlər çox məhduddur. Aşağıdakı nömrələrlə əlaqə saxlayın. İmtahan vermədən, zaten imtahan veririk 11-ci sinifi bitirəndə, imtahan vermədən biz o atestat ala bilmirik. Ona görə də atestatla Türkiyədə dövlət universitetlərinə gedin, təhsil alın. Təşəkkürlər. Aqromola təşəkkürümü bildirmək istəyirəm. Özbəkistan malları çəki ilə satılır. Burada alt geyimləri, üst geyimləri, coraplar, dəsmallar, hamam xalatları, dəsmallar. Nə istəyirsinizsə, dünən 7 konteyner mal gəlibdi. Duyduq, duymadıq demeyin. Birbaşa Sumqayıtda 41 ada yerləşir onların mağazası. Bakıda Həzəslanov metrosunun yanında, 8-ci kilometrdə, 3-cü mikrorayon dairəsində, Bakıxanov qəsəbəsində, Binə kəndində, hər yerdə, Gəncədə Azərin hədiyələr mağazası deyilən bir yer var. Orada toptan satışlarını açıblar. Durmadan gedin, 7 konteyner mal gəlib, gedin alın. Patron tumlarına təşəkkürümü bildirmək istəyirəm. Ən dadlı, ləzzətli tumlar Patron tumlarıdır. Fantastik Pantera, Jaguar 4D, 5D nə alırsınızsa alın, Patron məhsullarından alın. Çünki Patron ölkəmizdə ən çox sevilən, ən çox dadılan günəbaxan tumlarındandır. Təşəkkürlər. Qonaqlarım buradadır. Xoş gəlmişsiniz. Gəlin sizi bir maç edeyim. Necəsiz? Sağ ol, Azərə xanım. Sən necəsən? Necəsən? Biləndə darıxmışam. Arıxmışam, ay ömrüm. Deməli, qonaqlarımız, əziz tamaşaçılarımız, bizim gözəl yazarımız, mənim dostum, ümumiyyətlə, Dünya TV ailəsinin dostu Zöhrə xanım Xəlilidir. Həm də qonşu yox, düzdür, gediş-gəlişimiz vaxt tapa bilmirik ki, bir-birimizə gedək. Keçən qışdan xəşil yeməyə gedirəm bunlara, hələ də gedirəm. Gözdə qış gəlsin, qar yaxsın. Yaxşı, fikirəşək bir yay yeməyi yiyərik. Zəhra xanım buradadır və bilirsiniz bugün kimdir bizim qonağımız, nəğməli qonağımız. Dünənlərdə burada söhbət elədim. Mahnıları Azərbaycanda dillər əzbər olan. Neçə ildir onun mahnıları oxunur? 80-ci ildən. 80, 90, 2000... 50 ildir də oxunur mahnıları. 40 ildir, kişini qocaqmayaq. 40-50 ildir ki, mahnıları dillər əzbər olan. Xan Hüseyin müəllim. Sən şamsan əgər, toylarda hər gün oxunur. Ondan sonra hardasan, sadə. İndi oxuduğum, sadə. Bəli, indi oxudu, sonra ala gözlümə deyinəm. Qara gözlümə deyinəm. Sorasın hamısı var, deyinəm. O qara gözlərin qəmzəsi yandırdı məni. Bunu şeydə oxuyub, deməli, Özbəkistanda bir çox oranın starı var. Sevinç Muminova. Ona klip də çəkdirib Sevinç xanım. Oxuyur orada, mən baxdım YouTube-da, stadion ayağa qalxır, bax bu mahnını. Nadir Bayramlı da çox adam oxuyub, Özbəklər oxuyub, Türklər oxuyub. Gündəmdə idi, demək olar ki... Trend yoxsa, diyor. O mahnılar pul hesabına trendə düşüm, klip çəkdirim, dillərdən dillərə gəzib, kasetlərlə. Bax, o kişinin oğlu, o kişinin davamçısı Vüsal Xan, yəni atasının uzun eləməyib Xan Hüseyin, elə Xan dedisə, bilin ki, Xan Hüseyin kişinin adıdır. Vüsal Xan Hüseyin oğlu Efrimin qonağıdır. Xoş gəliblər, səfa gətiriblər. Necəsiniz, nə var, nə yox? Çox şükür, sağ olasın. Siz itiri vaxtlarından yaxşı. Çıxdın deyirsən, Zəhra xanım. Nə qədər vaxtı təxmini? Bir neçə aydır. Bir neçə aydır. İtiri vaxtlarından. İlə yaxındır. Siz ürəkdəki şeyə baxın, hiss etməyə baxın ki, bəlkə də bir ildən çoxdur ki, Zöhrə xanım, deməli, Vüsalın verilişində qonaq olub. Dünən bir-iki dənə yazar istəyirdim ki, olsun bu günləri. Götdüm bir şairə var, onu istəyirdim elə yığan, hətta ikisin. Biri beynimdə idi ki, o olacaq bugün üçün. Sonra dedim, o qalsın, təzə olub, başqa birini istəyir. Birdən Zöhrə Xəlil ağılıma gəldi. Durduğum yerdə, avtomobilində toya gedirdim.
Dedim ya Zehra Hanım, yığım Zehra Hanım istəyirəm olsun. Çox tanıdığı onu görmürəm. Teşekkür eləyirəm. Yaxşılıqdır hər şey. Yaxşılıqdır. Misal səndə nə var, nə yox? Şükür Allahın böyüklüyünə. Hər şey yaxşı. İnanırsız Sami bəy. Elə mən də həmin vaxt səni düşünürdüm ki, çoxdandır məni çağırmır. Doğrudan Zehra Hanım. Hə, mənim o telefonda da biraz problem var. WhatsApp yaxşı işləmir. Aha. Öz-özümə bir də belə baxdım ki, səndən səs gəldi. Deyirəm, ürəkdən ürəyə yol görür, mən budur. İnsan ürəyi düz olmalıdır. Qəlbi düz olmalıdır, içi düz olmalıdır. Onda hər şey gözəl düşünürlər olsun. Allah hər şeydə çox gözəldir. Allah hər kəsin ürəyinə, qəlbinə görə verir. Səndə nə var, nə yox? Şükür Allahın böyüklüyünə. Yaxşı. Hər şey yaxşıdır, yaxşı görürüm. Sən sən Rusiyada yaşayırsan. Sankt-Peterburqda yoxsa Moskvada? Yox, Moskvada. Niyə Azərbaycana gəlmirsən təməli? Fikrin var gələcəkdə tam gəlmək? İnşallah. Yoxsa orada da, burada da? Ola bilər orada, burada, ola bilər. Ta ürgəşim sənə çətin gələrsən. Qismət. Qismətdir, bilmək olmur ki həyat. Neçə yaşından getmirsən Moskvaya? 10 il haradasa var. 10 ildir getmirsən. Ailə qurub çıxıb getmirsən də, hə? Adətən belə olur da. Ailə qururdular, qabaqlar. Belə 2-3 gün, 3 gün keçən, 4 gündür. Bir görüm, yığışlar çıxdılar, getdilər Rusiyaya. Əvvəllər belə idi. Bəs. Sən də 100 saat verəmsin, hə? Nə qədər də orada olsan, vətən vətəndir. Hı. Bura gələndə adam özünü bir qeyri-adi hiss eləyir. Buranı istəyirsən. Buranı, əlbəttə ki. Bura da gələndə oradan ötürünü darıxırsan, hə? Yox, oradan ötürü darıxmaq, mən deyərdim. Darıxmırsan, hə? Yox, mən deyərdim. Sadəcə işə, gücə görə, müəyyən şeylərə görə. Yox, əlbəttə ki. Adam bu səbəblərdən qalır. Vüsal bəs, sən atan Biləsuvarda yaşayır? Yox, Bakıdadır. Bakıda yaşayır Xansu Əlməlli? Əlbəttə ki, əlbəttə ki, çoxdandır Bakıdadır. Özünə ayrıca evi var, orada yaşayır? Əlbəttə ki. Yoxsa İlham Gilə yaşayır? Yox, yox, ayrıca İlham Adelini yaşayır, mən burada Adeliniyəm, ata Adelini. Atan anan ayrı yaşayır. Bəs kimdən yaşayırlar, elə ərarvad ikisi? Yox, o biri qardaşı Sədi ilə yaşayır. Bir qardaşında var. Bir üç qardaşı, o biri qardaşı. Bacım Biləsuvarda. Mən elə bilirəm ki, Biləsuvarda yaşayır. Yox, çoxdan gəlib. Ə, nə gözəl. Balaca qardaşın subaydı? Məndən böyük. O səndən böyükdür. Hə, laf balaca sənsən. Onunla yaşayır. Sən burada olmadığına görə orada yaşayır. Ay, maşallah olsun. Onun səsi yoxdur. Bizdə hamıda var da səs. O dalına düşməyib deyəsən böyükünə. Bizdə hər kəsdə var. Atadan keçmədi də, maşallah olsun. Əm oğlu, bib oğlu, day oğlu hamıda var. Tək bizdə yox. Sənin bir qohumunla bu yaxınlarda bir toyda oldum. Ay Allah, adı nə idi onun? Dedi ki, Xan Hüseyin müəllimin qardaşı oğluyam dedi, yoxsa bacısı oğluyam dedi. Bacısı oğlu da var, qardaşı oğlu da var. Oxuyanlar var. Nə idi onun adı, yadımdan çıxdı. Yaxşı da oxuyur ha. 15 nəfər haradasa var bizdə oxuyan, 15-16 nəfər. Nəsildə getdi? Ay maşallah. Demək bir genetikdir də. Bunlar toy eləyəndə kənara ehtiyac yoxdur ki, özləriniz var. Yola verəcək. Elə özümüzün ki, toy eləyəm onlara. Özümüz ya. Maşallah olsun. Maşallah olsun, əladır da. Adam səs olanda elədir. Deməyi nə mi başqa? Burda olsa musiqiçilər də var 100%. Musiqiçilər də var. Var? Var, var. Bəlkə bir ansam da yığasınız. Maraqlı olar. Olur da. İlhamda var. İlhamda var. Kişi sərasər neçə il toylara gedib Xan Hüseyin müəllim? Deyərdim ki, 30 il. 30 il. Üstad, indi gedir ya çağır. Gedir, əlbəttə. Gedir? Papa ilə mən bir yerdə gedirəm. Toylara. Burada da, orada da. Haa, ne güzel. Gedir. Ama dayı... Öz müştəriləri var da. Biri var, məsəl üçün, adamın olaq belə şey vaxtları, dayı, kim ara çağırdı gedirsən, kim ara çağırdı gedirsən. Ondan sonra artıq bilirsən kimlər çağırır, o barmaq sayı insanlar olur ki, ola bilirsən sənin sənətini istəyən adamlar. İstəyən adamlar. Bir də görürsən, sən elə axtarıb tapırlar, məhdər qarırsan. Adama ləzzət edir. Məsələn, mənim bu yaxınlarda Səliyan rayonundan, onlar da Rusiya Federasiyasında yaşayırlar. 3-4 il bundan qabaq onların bir məclislərində olmuşam. Axtarıb təzələmək, mənə ləzzət edir. Az qalırlardı mənə pulsuz gedəsən. İnansan, zəng vurub xanımı mənə, deyir ki, bəs Samir, qızımın toydu deyil, istəyir ki, bəs deyirəm, ay istəyirsiniz, valla, mənim sizə, sənə nə verəcək, nə alacaq, deyirəm, ay heç nə. Papa ilə dünən Mədinəni duet oxuduq. Dünən? Mədinə mahnısı. İnşallah növbəti həftələrdə mən Xan Hüseyin müəllimdə istəyirəm. Bir dənə də mahnımız hazırlanır, 11-12-si hazır olacaq. O, atanın köhnə mahnısıdır, o oxunmayıb, heç kim oxunmayıb. Heç kim oxunmayıb. Heç kim oxunmayıb. O, 11-12-si hazır olacaq İkisi inşallah. Bir yerdə əslində, mən bir şey var, Zöhrə xanım. Bilirsiniz, o dövrdə gömüğənlər olmayıb ki, o qədər olub ki, bir dənə mahnılar da yadda qalmayıb. Doğru.
İndi həqiqətən də. Məsələn, yadda qalırdı ki, kasetlə yadda qalan müğənnilərdən Ağdadaş Ağayev, kasetlə, məsələn, dodağına gülüş qonub zat. Ağdadaş müəllim 100 min dənə mahnı oxuyur, amma daha çox toylarda olan onun mahnısı. Dodağına gülüş qonub, bir də bir mahnısı var, könlümün həmdəmi. Məhəbbət. O da Ağdadaş müəllim mahnısı deyəsən. Ondan eşitmişik de ilk dəfə. Məsələn, o mahnılardır, kaset dövründən olan mahnılardır. Məsələn, İsrail Məmmədov bir neçə mahnıları vardı, kasetlə sevildilər. Məsələn, Xan Hüseyn müəllim də elə. Bilsən, o cür Allah Taala onlara şey verib, səslə tanınmaq çox çətin məsələdir. İndi müğənni gecə gündüz yorğanın döşəyən, yastığın götürür, gəl efirdə yatır, yadda qalmır ki, qalmır. O vaxtın bəstəsi də başqa idi, Artıq onlar xalq mahnılarına çevriliblər. Bilirsiniz, elə musiqi var ki, adam elə qulağına eşidir, amma elə musiqi var ki, ürəklə hiss eləyirsən onu. O, əvvəlki musiqilərimiz ürəklə hiss eləyirdi, yəni bir yaddaşımızda qalır. Çox məsuliyyət deyirlər müğənnilərimiz. O vaxtın kinolarımız da. O vaxtın kinolarımız da. Həqiqətən, o vaxtın Türkiyə belə bir çıxmazın, hər şey ləzzətli idi. O vaxtın belə bir çıxmazın, musiqiləri də gözəl idi. O vaxtın filmləri, adi Hind filmləri. Mən axırıncı Vəlçan Hind filmlə baxmışam, yadımdan çıxıb. O vaxtı ki, o Hind filmləri var idi, Mus film dublyaj edirdi onlara. Bizə kəndə gəlirdi. Qırğın olurdu üstündə. Qonşu kətlərdə sevən, sevilən, özüm bəyəndirən, nə bilim, qız istəməyə gedən, ay, mənə filan kəs kinoda görəcək. O var idi da indi öz aramızda. Sam, indi öz aramızda. Bax, uşaqlıqda yediyimizin dadını indi hiss eləmirik. İnanırsınız ki, mən belə pis səslənməsin, ha. İndi mən o şeydən demirəm, amma məsələn, verilişdir, biri gələndə əlində tort gətirir, biri əlində nə gətirir, tədbirə ora getsin. Mən tortdan həqiqətən, Allaha acıq getməsin, iyrənmişəm daha. Elə belə baxıram, deyirəm, bu da onlandı. Deməli, hamısının dadı eyni, üstünün bəzəyi başqa. Əvvəlki tortların dadı harda da, Zeyrə xanım? Nağıl tortu, abşiran tortu. Adam az qalı o qabın da yağlayırdı, qaşıqla verib tuturduq. Çeşid az idi o vaxt, amma dad başqa idi. Dadı başqa. İndi hər şeyin dadı qaçıb. Hər şeyin dadı qaçıb. Bir-birinə bənzəyir hər şey. İnsanlar, insanlardan tez bezirlər. Siz nəyə axtarıb, nəyə danışırsınız? Ailə qururlar burada, deyirlər, ya da bezdim. Nə qədər adamlar var ki, məsələn, deyir, valla bezdim, nəsə, yaşaya bilmədim ondan ayrılır. Və yaxud bir sevgilidirlər, münasibətləri, indi qeyri-qanun olsa da, axı münasibətləri var da. Bir də görsən ki, üç gündən, beş gündən sonra ayrılırlar. Belə məhdər qalırsan. Hər şeydən insan tez bezikir. Zəmanə dəyişib. Hə? Zəmanə dəyişib. Dost, hər şeydə belə nə bilməyəm, heyif. Heyif olsun. Yaxşı olar. Xansiyyə müəllim yığacaq mən bu günləri. Qırın haradadır, görüntülü yığarıq biraz daha. Evdə olar. Elə 100% baxır bizə. Baxar, baxar, əlbəttə. Sən onun nömrəsini neçədir, bir dənə nömrəsini mənə deyinə. Sən buradan yığa. Hə, sənin nömrəndən. Niyə məndən də yığa bilərik? Problem yox. Nömrəsini deyinə Xansiyyə müəllimi. İkinci nömrəsini əzbər bilmirik. O, obrisi nömrəsini bilinən bunu yox. Deyən, o nömrəni deyən. 070-347. Deyən, 070... 347... 347... 0466. Dəqiqə. Əziz tamaşaçılarımız zəng vurmuyor, bir sonra nə qədər zəng vurdular sənə. SMS yazın, SMS, zənglərə cavab verə bilmirəm hələ ki. Deməli, 070-347-0466. 0466. Deməli, 340, ayrı adam yığaram, 347-0466-070-lə. Düzdür, qoy adın yazın, Xan Hüseyin. Xan Hüseyin müəllim 100% deyir, vay, Samir bir dəqiqə mənə yığacaq. Misal, Xan Hüseyin müəllim daha çox hansınızın səsini belə bəyənir? Hamımız. Dizinin dənəndə. Ən çox kimin səsini bəyənir? Valla, eşitməmişəm, deməyim. İndi özünə sual verərsiniz canlıda. Hə, özünü doğrudan mən çözüm. Özünə sual verir. Zəhəm vurursunuz. İndi deyəcəm, vay, deyirəm, Samir məndən bu sualı soracaq, atıb sonra telefonu. Ay Xan Hüseyin müəllim, telefonu aç görək. Görür ha, görüntülü zəngimi. Xan Hüseyin müəllim, salam, necəsiz? Salam, salam. Kim çəkilmişik? Bircə saniyə. Salam, salam, siz yoxsunuz. Efirə baxırsan? Baxıram, baxıram. Qoy, sən özüvə də baxmışıq. Zəhmət olmasa, biraz yaxından verin bunu. Xan Hüseyin müəllimi. Ad, dəyişilməm səni. Cavan oğlan sanki cavan oğlan. Maşallah.
Kanser ben Vüsal da İlhan'dan çok Vüsal sen okşuyor. Bak Vüsal'ın artık biraz yaşlılığın belediğimde gözümün kabağına getirdiğim ki çok okşarlığınız var Vüsal'la. Sen Memcan hansı daha yaxşı, o, hansının sesinden razısan bir sənətkar kimi İlhan daha yaxşı ürəyi bizə yatır yoxsa Vüsal? Görəsən. Bəli, iş görəsən. Bax, bu iş görmə, iş gördün, sən cəmatın qəlbindəsən. Yox, görmədinsən, deməli heç bir şey. Nə olsun sənin səsin var? Sən yaxşı səsdən çox... Duetimizi soruş, duetimizi. Eşittim, duet oxumusan Vüsal'la. Heç İlhan'la duetin yoxdur deyəsən. İlhan'la da var o nəsib qisməti oxumuşam. Hə. Hə, bugün bilən Mikaildasız axşam. İnşallah mən də, əslində Vüsal mənə dedi, mən də çox istəyirəm mənim efirimdə olasız. Gələn həftələrdə mən də çağıracam, bir yerdə, bir yerdə gəlin. Allah da qoysa, Allah qoysa. Xansiyyəm mənim... Aha. Və əslində saçlarımız, gör necə dəyişilikdir Xansiyyəm mənim. Nə tər var elə qalır və ay maşallah olsun. Allah bəd nəzərdən saxlasın. İnşallah görüşərik Xansiyyəm mənim. Allah sizi kömək olsun, Allah qorusun. Həmişə bax belə şux təravətli olasınız. Çox sağ ol, çox sağ ol. Mən də sizə minnətdarım, ona görə ki minnətdarım. Çox gəncləri gətirib o televizordan cəmaata göstərirsiniz, cəmaata tanıtdırırsınız. Allah sizə var eləsin. Öpürəm sizi, bağrıma basıram. Mən sizi çox istəyirəm, ha, bunu biləsiniz. Sağ ol, sağ ol, bilirəm, görürüz. Çox sağ ol, sağ olun. Mən sizi istəyirəm. Sağ olun, var olun. Yaxşı danışdım, çox sağ ol, öpürəm. Yaxşı danışdım, iki şeylə. Allah razı olsun. Yürəyim açıldı, baxırmır sən demə. Amma maraqlı olar üçün bir yerdə. Hə, çağıram. Əsələn, Vüsal mənə dedi. Vüsal mənə dedi. İnşallah təzə mahnımız. Gələn həftələrdə üçümüzü bir yerdə. Qoy mahnımız da hazır olsun. Hazır olsun. Biri var, biri də hazır olsun. İnşallah. Gözümüzdə yerimiz var. Zöhrə xanım bir şeir deyin gəlsin. Sonra mənim bir təbrikim olacaq. Zəhmət olmasa foto şəkilləri bizim efir rejissorumuz Emin ana onlara hazırla. Mən sonra təbrik eləyəcəm. Bir təbrikim olacaq. Bax, elə açdım, bu şiir çıxdı, elə onu deyim. Buyur. Ana. Görəsən dünyada anadan böyük, anadan da doğma gözəl ad varmı? Yox. Yox, anadan doğma ad ola bilməz. Ana kəlməsinin heç bir hərfi qədrini bilən üçün yad ola bilməz. Ananın arzusu, ana sevinci, ana məhəbbəti müqəddəs bir his, hələ yazılmayıb heç bir kitabda. Bu necə möcüzə, bu necə sir, his. Ana hiss etmir birinci gündən. Ana məhəbbəti gözünü yumur, bağrına sıxdığı körpənin əli köksündə közərən közünü yumur. Körpə saat ba saat, körpə an ba an, körpə böyüdükcə sinənin altda böyüyür ananın körpə dərdi də. Bilmir ki ömrümdən körpə dərdi. Canından can verir qəlbindən isti, ömründən pay verir ahından tüstü. Gözünə görsənmir dünyanın malı, körpə sevincindən, körpə qəmindən dəyişir ananın günbəgün halı.
balasından əziz, baladan doğma, baladan qiymətli, baladan şirin. Dünyanın özü də heç ola bilməz. Balasından ayrı bu şən dünyada ananın gözləri ürəyə gülməz. Amma ana bilmir bugün dünyada, amma ana bilmir bugün dünyaya gətirdiyi körpə sevinci deyil, özünə ən böyük dərd gətiribmiş. Ürəyinizə sağlıq. Allah sizə can sağlığı versin. Amin. Amin inşallah. Amin. Ayağını gözüm üstə qoyanam. Mən ölməmiş cənnət görsün gözlərim. Hüzuruna dizin dizin sürünüm, qabar tutsun, qan axıtsın dizlərim. Sən ovcumda bircə qurtum su içirdin. Mən Məkkənin zəmzəm suyunu neynirəm. Sən dünyamsan, dünya boyda varımsan, mən dünyanın oyun, buyun, neynirəm. Sən verdiyin nəfəsini udum, qoy, cənnət havasıdır, yaşadar məni. Hər dərdimin əlacıdır varlığın, dərdin davasıdır, yaşadar məni. Ayağını gözüm üstə qoyanam, bu zöhrənin cənnət görsün gözləri, cənnət görsün gözləri. Teşəkkür edirəm. Çox var olun, Azərə xanım. Allah sizi qorusun. Allah sizi var eləsin. Deməli, əz samaşaçılarımız, bir Təranə xanım var, mənim dostum. O qədər gözəl bir xanımdır, o qədər mədəni bir xanımdır. Çox istəyirəm onun xətirin. Zəhmətkeş qadındır, çox zəhmətkeş bir qadındır, zəhmətkeş bir anadır. Bugün Təranə xanım əslən Bakı şəhərində yaşayır, amma əslən Qarabağlıdır, Ağdamlandılar. Quzanlı qəsəbəsindən bugün gedib nəvəsinin ad gününü qeyd etməyə. Deməli 8 ildən sonra dünyanı gəziblər. Allah Taala onlara bir pay verib. Min şükürlər olsun. Bax foto şəkilləri də var. Bir zəhmət olmasa qəşəng şəkillər də göndəriblər mənə. Özlən balamızın deməli atası Bəxtiyar, anası deməli Mətanət, babası Tahir, nənəsi Solmaz və nənəsi Təranə təbii ki bu təbriklərə qoşulurlar. Bibiləri deməli şəhid anası Siyafər xanım təbriklərə qoşulur. Və bu gözəl balamızı təbrik edirik. Bax şəkillərini də görürsünüz ekranda. Allah saxlasın. Allah mənim saxlasın. Musiqiçi dostum Mansur bəy, nağara ifadçısı, o da bu təbriklərə qoşulur. Ümumiyyətlə Kamran bəy bu təbriklərə qoşulur. Hər birimiz Təranə xanım sizi təbrik edirik. Öpüb bağrımıza basırıq sizin nəvənizi. Allah onu gözünüzdə çıraq eləsin. Amin. Belə, demək biz Vüsalın növbəti ifasını təqdim edək, ardınca birbaşa reklam blokuna ayrılaq, daha sonra davam edəyərik. Məsələn, nə oxuyacaqsan, artıq sıralamanı vermişik. Sıralama vermişik. Tamam. İkinci məncə o klipdir, hal-hazırda. Bizdə klipi hal-hazırda gedir. Hər gün bizdə saat 18:00-da Vüsalın klipi yayımlanır, hər gün. Bax, bu mahnının klipi. Görüntülərdən də istifadə edə bilərsən, imkan varsa emin. Buyur, Vüsal. Sensizliği inan ki alır canımı, durdurur damarda akan kanımı. Soruşmak istesen yarım halımı, isterdim gelesen özüm göresen. Sensizliği inan ki alır canımı, durdurur damarda akan kanımı. Soruşmak istesen yarım halımı, isterdim gelesen, özün göresen. Aldığın nefessen, sen üreysen, benim gözlerimde bir meleysen. Aldığın nefessen, sen üreysen, benim gözlerimde bir meleysen. İnan sensiz her an mene zindan olur hayat mene. Meleysen, meleysen, sen meleysen.
sen ürey sen, sen ürey sen. Devam edirik en son aşağısına. Zerhan ben size, Zerhan'a bir şey deyim. İndi adam kalıp ki, sen bir gün aparacağım ya salonda kıraktan bak. Günler biz biraz geride kalmışız bu mevzuda. İnşallah. İndi neler edirler neler ay Zerhan Hanım. Valla. Bir de görürsen de herkese bir sizinle danışıram Zerhan Hanım'a reklamlarda. Deyir, sen bir saçma hansı salona geçsen, deyirim falan salona gelirim. Valla orada gedeninde orada bir tıkac olur. Ne bileyim saçına kına koyduran beyler deyirəm, lazer elətdirən, üzünə maska koyduran. Bəzən bu TikTok'da sosial şəbəkələrdə məsələn bizə yazırlardı. Ah məsələn Samir bəy falan müğənni niyə nə bileyim saçına falan şey elədi, falan müğənni niyə üzünə falan. Ay başınıza dönün, bu sənət adamıdır. Formada qalmalıdır, müğənni yalan olub indi. Biz də kosmosda yaşamırıq da, biz də yer kürəsində yaşayırıq. Biz də o salonlara gelirik. Mən demirəm hansı işlərdə işləyən adamlar tıxac olur, bizə növbə çatmır. İnanan dolu Allaha mən gecə saat 2-də gedirəm salona o millətin əlindən. İçəridə bir tıxac var. Saqqalına xına qoyduran kim, nə bilim üzünə kant qoy. Eləsinləri təmizlikdir. Mən demirəm niyə eləyirsiniz? Mən çox yəni normal baxıram. Yəni o deyənlərə, o nə bilim sosial şəbəkələrdə, TikTokda, orada burada yazar falan müğənni niyə bunu elədi? Elə qaralamısınız müğənniləri, yazıq müğənniləri. Yəni bunu müğənni deyirsiniz, artist deyirsiniz. Bu həmişə formada olmalıdır da. Artist qrimsiz səhniyə çıxmır. Onun maaşından tuturdular qabaqlar. Qrim eləməyən teatrda aktyorlara. Bir də görürsən, hansısa tamaşanı oynayanda, Vüsal, mən qrimyora yalvardım bir tamaşada. Nə olar, mənim üzümü eləmə, o qrim üzüm götürmürdü, bura arımlarımı səpirdim. Qorxa-qorxa çıxırdım ki, bu dəqiqə teatrın direktoru görəcək, maaşımdan kəsəcək. Çünki biz qrimyor işləyir teatrda, onun işinin adı odur. Yəni bu artistdir, bunlara demək lazım, o qədər başqa sənətlə, peşə ilə məşğul olanlar valla elə işlər eləyirlər ki, onları artistlər ümumiyyətlə yatıb yuxuda deləmirlər. Həqiqətən, ha. Yatıb yuxuda deləmirlər, ha onu. Sadəcə olaraq göz önündə olduqlarına görə, göz önündə olduqlarına görə elə deyirlər hər şey. Bunlar eləyirlər. Valla. Vüsal təzə klip çəkdin. Bizim efirimizdə də yayımlanır, çox bəyəndim. Emin görüntülərdən təqdim edə bilərsən klip görüntülərindən. Bax, bu klipdən söhbət gedir. Harada çəkdin bunu? Kim çəkdi? O Moskvada çəkdim. Hə, bu Moskvada çəkilmişdi, hə. Deməli, bizim efirimizdə yayımlanır hər gün axşam saat 18:00-da.
Baxmaq istəyənlər, izləmək istəyənlər. Neçənci klipindir, bax, Vüsal? Çox bəyənmişəm bu klipi. İnşallah. Çox qəşəngə çəkdirmişsən. Sağlıqla qismət olsun. Birini də burada mən çəkəcəm. Birini də siz çəkəcəm. Hə, birini də mən boynuma götürmüşəm. İnşallah birini də mən çəkəcəm. Allahın köməkliyi ilə mən də bir başqa şeylər düşünmüşəm. İnşallah gözəl i̇nşallah. Bir Papayla inşallah bir yerdə. Xan Hüseyin müəllimlə ikisinin video görüntüsünü, video klipini inşallah ki mən öhdəmə götürmüşəm. Mən çəkəcəm oğlumla bərabər. Məsələn bu neçənci klipindir? Bu birdir. Bu birinci klipindir. A bu günə qədər klipini almayıb. Klip seçməmişəm ya. Can ay qardaş, can. Bəzən mən sənət insanlarına deyirəm ki, gələn müğənnilər indi efirdə yox, məsələn təzə başlayır. Bir də görürəm ki, məsəl üçün demirəm ailə qurmasınlar. Təbii ki, insanın ailəsi olmalıdır. Bilirsiniz, Zöhrə xanım, müğənni üçün, xüsusən qız müğənniyə nə var ki, onun üçün biraz yollar asandır. Söhbət oğlan müğənnidən gedir. O, müəyyən bir yaşa qədər, bilirsən, əgər söhbət sırf peşədən gedirsə, o kariyerasını mənim aləmimdə qurmalıdır. Çünki bu sənət biraz vəsait tələb eləyən sənətdir də. Yaxşı iş gör, demirəm, ağacın dibində durmağını olur. Kolda, kösta, nə bilim, falan. O kliplərdən söhbət getmir. Bax, bunun klipi var, havaya çəkilmir, nə qədər xərç xəsarət, aranjmanı var, bəstəkarın pulu var, efir xərçləri var. Sözün pulu var. Söz yazar pulu var. Çoxdur, qeymi var, kecmi var. Məsəl üçün, adi bir insan əlində, mən başqa anlamda deyirəm, 100 manatlıq, məsəl üçün, 200 manatlıq telefonla da gedən, heç o diqqət çəkmir, nəyinə lazımdır, heç gedib 3-4 manə versin telefona, dəmir parçasına. Sonuçda bu da alo deyil, bu da. Amma müğənni gələndə o dəqiqə onun əlində, bizdə belədir, telefonda baxılara nə işlədir bu, ondan sonra nə giyinib bu, hansı maşını sürür bu. Bilirsən, bu şeylərə görə, təbii ki, biraz mənim aləmimdə bəy müğənnilər biraz tələsməməlidirlər ailə qurmağa. Onları eləyib qutarandan sonra, yəni ikinci, üçüncü planda saxlamalıdırlar da, sonra ailə qurmalıdırlar. Yəni sən ailə quranda düşünməmişsən, sənətə başlayacaqsan yoxsa? Necə? Yox, düşünmürdüm. Düşünmürdün, hə? Sözün belə deyək də, mənim... Bir sən nəyə görə deyirəm, misal, qayğılar var da, uşağın qayğıları var. Məsələn, uşağı elədiyi bir, hansısa klipi veyləyərdi. Bu, təbii ki. Uşağı elə, ailəyə elədiyi bir, sən bir canınsan, məsəl üçün deyirəm, ayda 100 manatlıq bir var yemək yiyəsən, bir var 1000 manatlıq yemək yiyəsən. Başa düşürsən, bu xərç xəsarətdən dolayı deyirəm. Samir bəy, bir siz necə oldu? Mən özüm 15 il bundan qabaq toylarda olmuşam. Öyəm necə 15 yaşında evlənmişəm? Yox, 15 il bundan qabaq, onda ailəli deyildim. Yəni toylar, mən Biləsuvar rayonunda yaşayırdım. Orada toylara gedirdim. 15 il ondan qabaq? 2005-2007, bax belə deyildim. Əməli başlı dəstəklə toylara gedirdim. Bəli, bəli, bəli. Mən artıq haradasa 3 il, 4 il getdim. Ondan sonra başqa biznes sahəsində keçdim. Onda evli deyildim. Mənim bu işləri görməyimə səbəb oldu karantin rejimi. 2 ay oturduq evdə. Bu mahnını, bax bu mahnını mən özüm, musiqisin özüm, indi müəyyən ola bilər səhvlər olsun, güzəl, müəyyən bir şey. Çox keçəndir. Sözü də, musiqisini də özüm oturdum, elədim evdə. Aha. Bundan başqa da bir... Yaradcılıqla məşğul. Bəli, bəli. Beşar idi, evdə oturmuşduq beşar. 2 il bundan qabaq. Və bir neçə mahnı özüm yazdım. Atam mahnılarına, əvvəlki köhnə mahnılarına müraciət. Evdə idi, beşarçılıq. O dövrdən başladım. Hə, onu çox qısa bir müddət. Hə, qısa bir müddət. Yəni, mən başqa bir işlə məşğulam. Yəni, mən bu işə bir anlıq, yəni bu karantin rejiminin olmağı orada. Təzən bir sevgi gətdi. Hə, birdən-birə, yəni belə bir şey. Yəni, açıq mən deyirəm. Niyə gizlədə ki? Görsən, hər bir işdə bir xeyir var. Hər bir işdə bir xeyir var. Karantin rejimi çox adamın ikinci bir sənətin üzə çıxartdı. Hətta yazırdım, mən paylaşırdım orada, Facebookda paylaşırdım. Oradan dostlar, tanışlar yazır ki, bu karantin, bəli, belə deyib, bu karantin rejimi hələ daha çox nələrisə üzə çıxardı. Üzə çıxartdı. Bizdə ölüm itimi də çox oldu. Allah bir də bizə o şey gətirməsin.
o ababanın gətirməsini, amma insanların çox ikinci işini, ikinci... Siz də nə üzə çıxdı? Mən uşaqlıqdan toxumağı bacarırdım. Karantin evdə oturanda biraz başladım şirniyyat pişirməyə. Sonra gördüm ki, yox, şirniyyat hamını kökəldir. Onu saxladım, başladım. Satış üçün pişirdin? Yox, evdə özümüz yemin. Başladım sonra təzədən toxumağa, bir sənə gözəl şeylər toxuyuram. Doğrudan sonra, niyə gətir görsətmirsən və səfərdə bir gün? Gələn dəfə verilişə çağırandı, inşallah deyərsiz gətirərəm. Məsələn, nə toxuyursan? Şey şərflər toxumuşam. Bacımın ikisi nəfələri var, o ikisi nəvələrə kamizon deyim də, böyle şalvarla. Jaket toxumuşam. Sürəxan, mən geçək deyən jilet toxuyan. Bilirsiniz necə jilet istəyirəm? Necə? Məsələn, ağ, lap sapını özüm alaram. Sap almaq asandı, toxumaq çatırdı. Narat olmayıb, pulu verirəm. Estağfurullah. Bilirsən, necə istəyirəm? Bir qolları zadları bir enli, qolun ağzı manjetdi. Boğazı biraz çox, bura qədər düşən. Köynəklə zadına gir. Onu sən YouTube-a gir. Modeli sənatı. Hə. İstədiyim modeli. Nə formada olacaq? Şəkilini çəkərəm, neynirəm YouTube-a girib? Şəkilini çəkib verirəm sənə ki, belə bir şey istəyirəm. Təxminən. Təxmini. Toxuyan adam üçün nədir? Gözü yumulu. Mənim xalam da, bu deyir, toxuculuqla məşğuldur. Mənim bir xalam var, Tamara xan, o da bu zovnada yaşayır. Onun da bu şeydə ikinci istedadı üzə çıxdı. O da başlayıb kuklalar toxumağa. Elə də baha satır. 30 manata, 40 manata, 60 manata. Qoyur Instagrama, hop belirlər. Elə qoymağı ilə götürməkləri bir olur. Təsəvvür edirəm ki, bu kuklalar... Bir də əl sumkası toxumuşdum. Qara sapından. O qədər gözəl çıxmışdı belə. Allah elə nərzə rəhmət eləsin. Rəhmətli qardaşımın qızı bizə gəlmişdi. Elə nəriz beşdi. Dedi, ay, bibi, nə gözəl sumkadır. Bağışladım dedim, olsun sənə. Elə bilim deyilsən, satdın. Yox, yox. Bağışladım qardaşımızdan, dedim, qurbandır. İndi rəhmətə gedən qardaşında, təzə rəhmətə getirdi. Mənim iki qardaşım rəhmətə gedib. Allah nərzə rəhmət eləsin. Yox, təzə rəhmətə gedənin qızı balacadır, 10 yaşı var. Necədirlər, yaxşıdırlar? Gidib gəlirsən? Onlar bizləndir. Təzə rəhmətə gedən qardaşımın ailəsi bizləndir. Əvvəldən sizlən idi? Əvvəldən bizlən idi. Amma böyük qardaşımın ailəsi. Bilim, görürsən, ölənlə ölmək olmur. Uşaq da böyüyür, ailə də böyüyür. Torpağın üzəri soyuqdur. Amma elə ölən nə olur, ölənin özünə olur. Təbii ki, o yara sağalmır. O elə bir yaradır ki, o sağalmır. Mən əvvələ deyirəm ki, yəqin ötür, keçir. Yox. Yəni, ötüb keçmir. Təzələnir. Günbəgün təzələnir. Günbəgün. Elə bilsən, sanki bu gündür. Məsələn, kim mənə deyir ki, məsələn, hərdən deyirlər, Allah anava rəhmət eləsin, az qala duram o adam boğam. İstəmirəm, yanım elə desinlər. O günləri prodüsorumuz da şəkilini görsədirəm, anamın belə ilə əsamdır. Allah rəhmət eləsin, az qala maşını saxlayam, qışqıram üstünə. Sonra özümü şeylədim ki, sonra dəlisən. Sami, inanırsan, bax, mən də çöldə bayırda olanda elə bilirəm ki, anam evdədir, məni gözləyir. Elə bilirəm, məndə də elədir, elə bilirəm, haradasa da gələcək. Və o şey deyər, rəhmət eləyəndə elə bilirəm, vəssalam, bitdi da. Başa düşürsən. O sözü eşitməyənə qədər adam istəyir, elə bilirsən ki, hə, sağdır. Nə inanırsan, dəfələrlə olub ki, mən haradasa cəmiyyət içində olanda mənə soruşurlar ki, mama, necədir? İstəmişəm deyəm, yaxşıdır. Mən belə qalmışam gözümün içinə baxa bilmədim. Deyirəm, yaxşı. Mənə çoxsa deyir ki, anava salam deyirəm, deyirəm, mən yaxşı deyərəm. Bizdən də salam deyəm, bax belə. Mən deyirəm, deyirəm. Görün, üstündən 5 il keçib. O günlər bacımdan soruşam ki, mama neçə ildir dünyadan köçüb. Deyir, bilmirsən, deyirəm, valla bilmirəm. Ölüm tarixini bilmirəm açanda. Onlar dəqiq bilmirəm, bax, inanın səmiyyətimə. Deyir ki, bilmirsən, deyirəm, valla bacı bilmirəm axı. Bilirəm ki, hansısa yay aylarıydı da, yıl uydu, nə idi? Gəlmişdi. Keçən ay, hə. Mən bugünə qədər onun palı, paltarı, adamlar tez yığır aparır, məkdə qoyur, nə bilim aparır, kiməsə verir. Biz dəfələrlə istəmişəm ki, bunlar, sonra deyəm ki, onu saxlayın. Elə qalıb elə də şüranıyordu evdə. Elə nə cür özü yığıb asıb, inansam, müsələm, nə cür yığıb asıb, ehtiyacımız var, ora paltar asmağa. Məkanı cənnət olsun. Aslımdan, deyirəm, qul qalsan, sonra özü çürüyər, nə bilim, nə olar. Yox, qalıb o da düzgün deyil. Durub orada da, neynir, yerimi dar onu, edir. Yox, söhbət darıqdan getmir. Onu verib kiməsə versən, gensə o daha yaxşıdır. Ürəyim gəlmir. Onunla təsəllim. Gələ içimdən gələ də. O insanın içindən gəlməlidir, o içimdən gəlmir hələ. Mən anam 4 ildir dünyadan dəyişir. Bax, mənə nə qədər bizim əməkdaşlarımız,
Nurani xanım Güllər, bax aparıcıların adını deyim, əvvəl başqa bir kanaldaydı. Sonra bax Lətafət Ələkbərova, onun sirri verilişi. Ondan sonra Amir Xəlil, bizim dostumuz, o da qardaş kanalların birindədir. Çox aparıcılarımız anamla bağlı. Mənə bax deyiblər ki, Samir, veriliş hazırlamaq istəyir, nə hazırlamaq istəyir? Mən ona razı olmamışam, içimdən ona hazır deyiləm. İnanırsınız Öyrə xanım? İnanıram. Deyirəm ki, hələ hazır deyirəm, bilmirəm. Hələ, əvvəl razılıq verim, sonra deyirəm, yox, istəmirəm. İçimdə bir qorxu yaranır dəqiqə. Kasetə, hələ mən bir dəfə olsun bir video baxmamışam, bir kasetə baxmamışam. Anamla bağlı qorxuram. Maşınımda var bu dəqiqə kaset. Mən də baxmamışam videoya, amma mənim birinci kitabımın üz qabığında anamın şəklini vurmuş. O, mənim yataq otağımda tumbağın üstündədir. Hər gün görürsün. Hər gün. Öpürəm, duranda öpürəm kitabdan üzündən, yatanda elə və divanda bir yerdə oturardı həmişə. İnanırsınız, bax evdən belə keçəndə özümdən qeyri-ixtiyarı hər şey soruşurdum, ay mama, nə lazımdır da? Belə qeyri-ixtiyarı baxıram, elə biləm ki, yenə oturub. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. İstəmirəm səni. Baxaq görək izləyicilərimiz nə yazıb. Mən danışdım, gedirəm, mənim bu xəsiyyətim olmuyor da. Görək nə yazırlar? 62-74 yazır bizə. Salam Samir müəllim, gün ortanız xeyir olsun. Necəsiniz sizə yazan? Səliyan rayonunun Qarabağlılar kəndindən Səfərova Türkandır. Mən qonaqlarınızı salamlayıram. Azərbaycan xalqını Qurban bayramı. Doğrudan sabah da Qurban bayramıdır. Yazırlar ki, Vüsal efirə çox yaraşır. Tez-tez Allah razı olsun. Maşallah. Maşallah, doğrudan yaraşır ha. Sonra. Salam Samir bəy, necəsiniz? Qonaqlarınız çox gözəldir. Salamlayıram Vüsal bəy, çox gözəl ifa etdi, çox bəyəndik. Daimi izləyicinizəm Aygün Uçardan Gəzyan kəndindən. Təşəkkürlər. Bu arada əməkdaşımız Qurbanı mən buradan salamlayıram. Bir daha təbrik edirəm. Dünən qurbanın toyuna getməmişəm. Demişəm, zarafat üçün getməmişsin Zöhrə xanım. Yox, dəvət eləməmişəm. Dəvət eləməmişsən qurban sən Zöhrə Xəlilini. Bəs oğlu varsa bax toyuna çağıracaq səni. Qurbana zəng eləmişəm. Deyirəm, qurban bilmirəm. Pul yazdırmışam. Orada cəmat nə yiyibsə, mənə bir sumqa bağlayırsan. İnanırsan, indi mən mesaj yazıb ki, daim oğlu gətirir. Deyirəm, Instagram dizəcəm qabağlı evdə. Deyəcəm ki, qurbanın toyuna getməmişəm. Nə dəxil var ki, getməmişəm, mənim yeməklərimi bugün göndərim. Biz tərəfdə bir kişi toy eləyir, Samir. Hə. Toyuna gələn olmur, gəlir bir qabda yığır, aparır, qapısını döyür, deyir, toya gəlmişdim, deyir, bir qab yeməyi yemişəm, indi al yeməyi, pulu ver. Pulu ver. Ha, indi belədir. Təsəvvür elə kimidir? Sənan var, prodüsor. Toy eləyib, özünə yazıq Sənanda xeyirdən şərdən qalmır ha. Hansı toya gedirəm, Sənan oradadır. Deyirdim Sənan, sənin toyuna gərək, qardaş, 6 çarlıq sarar. Toy oldu, getdi iştirak elədi. O toyuna gedən müğənnilər, 1-2 nəfər var idi ki, gəlməmişdi, 1-3-4 nəfər. Əlinə dönüm Sənanın, o da qırmızı adamdır, belə dəqiq. Kartın götürüb, həmən müğənniləri atıb, bir-bir. Zəhmət olmazsa pulumu vırın kartıma. Demişəm, nə eləmişsən? Çox usta vırmışdı, day. Mıq gələməmişdilər. Gəlmişəm toy vizə, filan-filan, toyuma gəlməmişsən. Atın karta pulu, tüdə hamısı atdılar. Neynəsin? Ümumiyyətlə... Bir olmaq lazımdır. Ümumiyyətlə, toy borçdur. Mən də bir yerəm, inanırsın. Borçdur. Adam boğazından kəsir, kimisə toyuna gedir, sabahlar o sənin toyuna gəlmir. Xeyri olsun, birinci sənə ölməsizlik edir. Gələ bilmirsən, eybi yox. Birindən nəməlivi göndərdi. Bəs mən səni nəzər almışam, dəvət eləmişəm, bilirəm ki, 500 nəfər qonağım gələcək. Falan qədərdə mənim xərcim, xəsarətim var. Bəs o gəlməsin, bu gəlməsin, arxada məni girov saxlasınlar, sadlıq sarayında. Allah görürsün, ha, valla. Doğrudur, doğru. Mütləq getmək lazımdır. Çağırılan yerdən ümumiyyətdən qalmaq. Düzdür, elə yer var ki, adamın içindən gəlmir getmək. Dəvətnamə verirdi, Nayda, mən bura gedim, getməyim. Gedim, getməyim. Belə tərəddüd içində qalarsan. Sonda gedirsən yenə. Sonda gedirsən. Bilsən nəyə görə? Deyirsən, çağırıb axı. Yəni, getməliyəm. Artıq xərci çıxmaz. Hə, xərci çıxmazsın. Yoxsa... Deyirsən, elə lazımsız adama dəvətnamə verir. Sizsən dəvətnaməni belirəsən. Sən haradan gəldin, çıxdın. Bizim balacalar var, uşaqların var. Neçə dənə uşağın? 2 dənə. Allah sağlasın. Neçə yaşları var? 18. 8-10. Birinə 8 yaş. Qızında 10 yaşı var, maşallah. Böyüklər uşaqların.
Orada Rusya'da gidirler, Rusya'da gidirler. Orada derse gidirler ben. Artık Rus dilidirler onda. Rus dilinde danışılır. Orada koyup gelmişsin, getirmişsin. Yok, buradadırlar. Azerbaycan dilinde bilirler, danışırlar ama biraz... Kamusiyon müəllimin ne dilinde danışırlar, Rus dilinde? Yarı Rus, yarı Azerbaycan. Moskvanın özündəsiniz de siz, hə? Özü sayılır, hə. Ne güzel. Benim ama daha çok Sankt-Peterburg hoşuma gelir. Moskva ile bilmem ancak yollardı. Böyle bir tane o ploşatı da, Mavzaliyenin zaten yanı ile. Bir de o Targov Center zaten. Öyle ancak oran göz oldu. Diyorum ama bir gezmeli yeri yoktu. Düz gerek... İnanırsam ben bir iki defa Moskva'da olmuşam ama diye. Bir defa gezmemişim. Yine bir gün Moskva'da yollardan başka işin yok. Ben de bak böyle bir... Ancak Toya Meclis'e de gitmişim. Bir gün vaxtımız kaldı. Ona göre görmemiş. Yok, bu baştan o başa gitmek için 5 saat, 6 saat. Biraz tıxajlar çok büyüktür. Adam da ərinir, deyirsən, ay dedi, 6 saat yol gedim, gedib haradasa haranı görəcəm. Uşaq vaxtı kitabda kreminin şəklini görəndə o qədər arzuluyordum ki, mən də gedəm bu kremini görəm. Getmişəm bir iki dəfə Moskvaya getmişəm, amma heç gedib oraları gəzməmişəm. Sən bir canın kremli Azərbaycanlı ki. Bilirdin yoxsa bilmirdin sən mənim canım? Sən bilirdin. Bəs o kremli tikən, quran, o proyekti... belə deyəndə düzəldən, o gözəlliyi yaradan Azərbaycanlıdır. Quba rayonundan olub, Kərəmli. Ona görə krem. Şamaxıdan olub. Çox üzr istəyirəm. Demə adın olub Əli? Əli Kərəmlidir, nədir? Kərəmi. Onun elə get-gedə Çarım dövründə də. Ondan sonra onu aldadır bir erməni. Ziyafət edirlər, oranın açılışı ilə bağlıdır. Yaxşı pula danışıb getmişmiş oranı dikmək üçün. Sorun bir ziyafət olur, başını kəsirlər, erməni kəsir. Yoxsa arxadan bıçaqlayırlar. O tarixdə var ya bu. Kremli yaradan Azərbaycanlıdır, Şamaxı rayonundandır. Kremli yaradan Şamaxı rayonundan olubdur. Əli Kerimli, belə bir... Kerimi. Allah rəhmət eləsin. Azərbaycanlılar onsuz da qrup yaradandılar. Reklamlara ayrılırıq. Reklamlara ayrılırıq. Bilirik. İFA ilə ayrılaq reklamlara. İFA'mız olsun. Sonra olsun. Reklamlardan qaydanda Zöhrə xanımdan yenə şeir təqdim edəcəm. Sizə sevgi dolu şey. Mənim xoşum gələn şeir var. Onu deyərsən. Hər verilişdə istəyirsən. Hər verilişdə istəyirəm. İfa'nın təqdim edək misal, buyur. Kalbimdeki tatlı sızı sensin bu gönlümün yazı. Bakışların öyle güzel öldürüyor beni nazı. Karda yatan çiçek gibi, çölde yağan yağmur gibi. Sevincimsin, mutlusun, sana öyle hasretim ki. Gülüm benim, gülüm benim, derdim aşkım, canım. Sana vurdum, sana yenik, bu zavallı yüreğim. Ah sana vurdum, sana yenik, bu zavallı yüreğim. Deli eder bu sensizlik, seviyorum sevdalıyım. Deli eder bu sensizlik, seviyorum sevdalıyım.
Bir anlasan, bir dinlesen, seni deli gibi sevdiğimi bir bilsen. Bir sevdalım, bir değilsen, bana ne tilerler çektirdiğin bir görsen. Yanayım yanayım, ateşlerde yanayım, o kırmızı dudağından bir öpücük alayım. Sarayım sarayım, kollarımla sarayım, sen iste yeter ki senin kulun kölen olayım. Yanayım yanayım, ateşlerde yanayım, o kırmızı dudağından bir öpücük alayım. Sarayım sarayım, kollarımla sarayım, sen iste yeter ki senin kulun kölen olayım. Devam edirik aziz tamaşaçılarımız. Devam edirik. Ve ben bakıram bayağıdan izleyicilerimiz Vüsal seninle bağlı. Ancak demeli ancak hoş sözler yazırlar. Allah razı olsun hamısından. Teşekkür ederim. Çok sağ olun. Demeli ancak hoş sözler yazırlar. Deməli, herkes sənə belə deyim də yazır ki, Vüsal efirlərdə olsun. Vüsal, məncə də efirlərdə ol. Məncə də dayanma. Bilirəm, məsəl üçün, köməyin yoxdur. İndi Rusiya deyəndə bizdə belə bir şey yaranıb. Bir də görsən, həqiqətən, ah, filan kəs Rusiyadan gəlir. Adə adamın qohumları zadları elə bilirlər ki, orada da yel əsib, qoz tökülüb. Adat cavad, bu da ki her yerde çetindi, ama işlem durmak. O evvelki dövrüydü, her şey ucuz idi, su kıymeti neydi? İndi o değil. İndi o değil, düz Ukrayna'da öyle idi. Mesela çok, mesela ben Ukrayna'da mağazaya gitmişim, üstümde de bir iki, böyle bir sıkmasın, dolarla neydi? Dedim eşi girin magazine, pulu mağazalar, böyle şey yaranar, diyeceğim ki böyle böyle de, buradan çıksınlar bu. Sıfı üstümde bir 20 manat, 20 neçe manat pulum var idi. Şeyle, onların puluyla. Ben de göz tokadan markete girdim, onu götürdüm, bunu götürdüm, bunu götürdüm, onu götürdüm, kalbasa götürdüm, sasika götürdüm, çörek götürdüm, nebim simişka götürdüm, onu götürdüm, bunu götürdüm. Bir de gördüm ki, iki tane yeke salafan doldurmuşam. Geldim şeye de utandım bunu boşaldım da, tezden bir de paramora boşaldım. Geldim kasaya, dedim kasada diyelim böyle böyle. Her şeyi de götürmüş ama. Kasya geldim, inanırsınız öyle kalın. 20 manat eləmədim, hələ bu boyda aldığım aynı ya. 2-3 yıl bundan qabağın söhbətini eləyirəm. O boyda aldığım aynı oyunu ərzaqlar 20 manat eləmədi. Eve gelmiştim, belə şoka düşmüştüm. Dedim, ay ne güzeldi. Harada eləmişsin o bazarı? Ukrayna'da. Dedim, ne güzel. 20 manata bu kadar ərzaq. Biz 300 manatla markete gidirik, için ala bilmirik. Valla. Ala bilmirik, həqiqətən. Bir şey ki, əri ətdən bahadı. Valla, meyvə çox bahadı. Meyvəyə baxanda deyirsən, ona nə yaxşı bu ət ucuz verirlər də, o şey yarandı. Əri verirlər 5 manat, yaxşısından söhbət gedir, deyin, gidib o, biri var elə belə lazımsız. Meyvə çox bahadı, mən də meyvəsiz qala bilmirəm. Hə, mən də, ancaq bunun meyvəyə gedir. Orada, orada lap bax, çox bahadı. Meyvə? Meyvə çox dəhşət bahadı. Şey, Vüsal, ben onu diyecektim. Bence orada buradan gelir ama orada buradan ucuzdu. İlk alçanın sezonunda... Şimdi alçan demeydi, alçan her yerde kızıl kıymet nedir? 30-40 maa bizim pulun. Kilosu? Yok, mesela indi mesela böyle bu kilas, milas bunlar neçə yerdi? 500 rubul, 400 rubul, 600 rubul. Yani 10 maata, 12 maata. O da yaxşı da evin dikisin. Burada yetişir, elə burada da 10 manatdır yaxşı gilas. Yaxşı gilas olmadı. Deməli, bizim işin yanı bir meyve tərbiyyat satılan yer var. Girib oradan kilas alan yer aparmağa. Mən onu yekələr və ondan xoşlayır. Deyim, o günləri özü alıb gedirim, nə qədər verirəm sən buna? Deyir ki, 15 manat. Deyirəm, özün qazanmırsan, ağa 15 manat deyirsən, mən gidib pazarlardan alsam. Deyirəm, valla mən gələsirəm 15 manatı kilasa verərəm. Mən aldığım 4-5 manatlıq olandandır da. Bu gedib lap belə o irirlərdən alıb. Yəni çox bahadır, meyvə. Çox bahadır, bəli. Bəlkə də rayonlarda ucuz deyil. Burada elə olmamalıdır. Yox, heç burada rayonlarda da. İnanırsan, o yollarda, misalsın, meyvə satılara, o yollarda daha bahadır ki, nəinki bazardır. Doğrudan. Rayon yollarında çox bahadır.
Yine daha bir yedi, yeni yedi. Hiç. Adam meyvəsiz qala bilmir. Bu dəqiqədən bir ürəyə girib çıxmasın. Ət istəmir. Yemək yemək istəmirsən. Ancaq meyvə, qarpız və salam doydum. Ət sevən deyiləm, qışda da ət sevən deyiləm. Amma bütün günü meyvə ilə dolanım, heç nə yemək. Durdun, mənim adamsan. Usta sən yiyənsən. Belə də. Tərməsən, belə yeməyi necəsən? Yeməyi o qədər deyil. Son vaxtlar vapşı, mən biraz səhətimlə də əlaqədar çox yemək xoşlamıram. Olmaz. Nə var səhətinə qalmıyor? İngilvari bəs problemlər var. İngilvari? İngilvari deyil. Şükür Allah. Çox yemək. Belə İngilvari isə orada məsələn, həkimlər orada da, orada nəsə getmirsən. Belə də ki, burada da nəsə olsa, bir iki Milano hospital sənin yanındadır. Yəni, istədiyin vaxt Milan Hospitalda sənə nə lazımdırsa eləyə bilərik. Bu arada da həkimlərin qəbulu pulsuzdur. Qurban bayramına özəl. Bax, gedin, yaşayın, check-up, müayinə olunun Milan Hospitalda. Tamamilə pulsuz, əziz tamaşaçılarımız. Aparatlar, bir robot test aparatına gedin. Məndən sizə, bax, mənə özünüzə, bilmirəm, nə bilirsiniz bilin, robot test aparatına gedin. O mənim... Elə bil ki, məni nə bilmətən... Onu da pulsuz eləyəcəklərsə gedim. Onu, ya, mən yalanlar danışa bilmərəm, Ceyra xanım. 30-40% indirimə eləyəcəklər. Zaten o qədər baha deyil. Onu da 30-40% indirimidir. Başa düşdün. Yəni, 40% burada indirim onda nə qalır ki? 60-70 manata yetərlilə də. Dırnaqdan saça qədər, Ceyra xanım, monitorda bütün daxil orqanları görürsən, özün görürsən, Bir var həkim deyə sənə, adam axı bu həkimə inanır, birinə inanır, birinə inanmır. Burada hər şeyi özün görürsən. Məsələn, mənim mədəmdə balaca bir problemim var idi, indiyənə qədər bilmirdim. O robot test oturan kimi dank görsətdi. Sən demə, mənim təzyiqim var imiş indiyənə qədər. Məsələn, olurdu baş ağrılarım, ürək bulanmalarım. Oturan deyə, baba, bu deyə, baba, bu. Emin, sağ olay. Baş ağrımı görsətdi ki, sağ tərəfdə təzyiqim var. Elə otur burada, əlin nəyəsə qoyub. Elə əlifi qoymuşsan bura, üzün qabaqda üzvü görürsən, hər tay yervi görürsən də başdan ayıqa. Ondan sonra, nədir onun adı, öd yollarında əyrilik var imiş anadan gəlmə. Yemək yiyirdim, elə bildim ki, qalıb buramda. Məsələn, biraz artıq nəsə yiyəndə, heç mən elə çox yemək yiyən deyirəm. Deyirdim, qalıb yəqin buramda, həzm olunmuyub. Sən demə, öd yollarım əyriymiş anadan gəlmə. Qəşəng. Öz sorun, bildim. Hə, bir də kompüter orada sizə şey, proqram çıxardır, verir, həkimsiz, zatsız. Nə səni kökəldir, nə səni arıqladır. Məsələn, mənə orada çıxdı ki, süd və süd məhsulları, pendir, qatıq, nə bilim, şor, o, bu, məni səndəmi kökəldirmiş. Amma istəyirsən bir dənə qoyunu kebab eləyi. Mən qorxuram, deyər, meyvə səni kökəldir, ondan dəlcəkəmlərə. Hə, get, ona bir meyvə kökəlməz, meyvə ümumiyyətlə daha çox... Adam var ki, kökəldir onu. Kökəldir, hə. Adam var ki, kökəldir. Glikoz addadır. Vüsal, deməli, haçan çəkilir təzə klipi be? İnşallah qoyub hazır olsun, Mahmud. Haçan hazır olur? Maksimum bir həftə hazır olar. Mənə söz ver, bir həftə mənə hazır. Bir 10-15 gün ərzində, yəqin üzrə biz məzuniyyətə... Nə vaxta qədər buradasan? Hələ bir ay burada. Və salam da, onda ayın birindən məzuniyyətə çıxırıq. Elə onda çıxıb gedərik. İnşallah. Düz deyil. Gedərik, mən artıq seçim dəyirəmişəm, hansı rayonda çəkəcək. Zöhrə xanım, Vüsal bilirsən, özündə çox istəyirəm. Çox belə mərfətli, qanacaqlı Vüsal. Baxın, bugün insanlar var, ailələr var ki, onlar istəyirlər ki, onların oğlunun, qızının toyuna ədəbli, ərkanlı müğənnilər gəlsin. Təbii. Deyir mənim evimə, Gələn müğənni, gələn musiqiçi, yəni sağlam düşüncəli insan hər olsun. Hər adamı aliyyə buraxmaq olmur. Hər adamı aliyyə buraxmaq olmur. Sağlam düşüncəli insan, musiqiçi olsun, müğənni olsun. Yəni bunu bu dəqiqə çox ölçüb biçirlər. Ailəmin, uşağımın, qızımın, gəlinimin içinə çağıram. Sonuçta o musiqiçilərin qarşısında, o müğənninin qarşısında o toya gələn qadın, kişi, uşaq, böyük hamısı oynayır. Yəni mütləq bu şeylərə diqqət etmək lazımdır. Bu Vüsal. O qədər tərbiyəli oğlandı, mən ona görə bunu çox istəyirəm. Allah razı olsun. Bir mənalı olaraq ona görə çox istəyirəm, bu bir. İkinci də mən illər öncə bir çox yaxın dostum var idi. İndi münasibətimiz, nə bilim, elə durduğu yerdə deyərdim ki, körlanıb. Elə bilirsiniz ki, bir cüt almadı, yarı bölmüşsən. Bir də ona görə buna daha çox belə qanım qaynayıb çox istəyirəm misalı.
bütün işlər bilirəm mən bunu. Razı olsun. Allah bütün işləri işində, gücündə. Bax bayaq atan gözəl bir şey dedi. Biz sənin atavın yanında uşağıq. Deyirlər dünənki uşaqlar. Həqiqətən biz dünənki uşaqlarıq. Baxmayaraq ki hər gün efirdəyik, hər gün 100 dənə adam qəbul edirik, yola sağlıq, hər gün toydan məclisdə. Amma doğrudan o kişi çox gözəl dedi. Dedi yaxşı sənətin olan ifaçı ola bilərsən. Amma işləmədinsə bu gün bu boyda səsi olan ifaçılar var. Bax bu boyda. Bu boyda. Bax balaca. Onlar bu dəqiqə at oynadılar meydanda. Bu boyda səsi olanlar. Bu boyda səsi olanlar. Mənim kimi tənbəllər. Qalıblar kölgədə. Həmişə də kölgədə qalacaqlar. Çünki bu iş istedadla yanaşı zəhmət tələb edir. Bəli. Zəhmət. Bir də bax mənim müğənni zəng edir. Deyir ki, məsələn belə görsən tanımadım. Vüsal azdan çoxdan çox qısa bir müddətdə məsələn işinə ciddiyə, işi üçün vaxt ayırır, zaman ayırır, büdcə ayırır, işi üçün, peşəsi üçün. Bir vaxta qədər sən reklamın dalına düşürsən. Bir vaxt reklam sənin dalına düşür. Bu işdə belədir. Və Zöhrə xanım, bir də görsən hansısa bir müğənni yığır ki, mən verilişə gəlir. Deyirəm ki, qardaş, hansı verilişə deyir falan. Laf öz verilişmə. Deyirəm, neyini sən verilişə gəlib? Gəlmə. Bir dəfə verilişdə görsənəzsən, bir də gedib 70 ildən sonra verilişə gələsənsə, nə özü vallat, nə də ki, bizə Allah, nə də tamaşaçılar Allah. Düşməli sən işibin üstünə, proyekt şəklində. Bax, klipi çıxartdın, efirdə gedir klipin, hal-hazırda yayınlanır klipi. Bizdə hər gün saat 18:00-da. Bax, bugün gün orada məndədir. Axşam atası ilə başqa kanallarımızın birindədir. Belə-belə yenə atası ilə efirimdə olacaq. Bayaqları Xuraman xanımla danışdım. Səhər proqramında da qonaq olacaq. Dayanmır. Bu şəkildə görsənmək lazımdır. Biraz görsən, dayan, sonra bir də. Mən canım bir bələ, mənim oğlum subaydı da, bilirsiniz. Yəni, onu özüm eləyəcəm də onu. İnşallah. Yəni, o qədər arzuladım ki, Vüsal mənim xeyir işimdə olsun. Amma düşünəndə ki, Moskvada yaşayır, re düşündüm ki, yox, toylara gəlir bura. Ay, indi istəyirsən Amerika'da ülkə namazı burada. İndi toylara gəlir, pul ilə gəlir, dənə mən pulsuz sağlamaq istəyirəm. Sizin toyunca gəlir. Zöhrəm, bax. İnşallah. Ülviyə də, nosun Peter'də yaşayır, orada da işlərinə gidir. Telefon əlindədir də, belə pis çıxmazsan. Yox da, indi bu yol xərci var da, onasını da düşünmək lazım. Sənin oğlunun toyudur, sən də o müğənnini ki, 5-600 manat verib təyyarə bileti alıb demədin, gəl bura. Day, nə oldu? Bir dənə oğlum var, sən biləm ki, sən orada... Can, qızı kəsir. Nəyin var qoyarsan ortalığa? Mən özüm gələrəm onun toyuna. Tamam, başa dönəm. Çox sağ ol, problemsiz. Allah razı olsun. Evlənmək fikri yoxdur hələ oğlumun? Onun fikri var, mən hələ tərəm. Mən istəmirəm. Niyə? Hələ şəraitimiz yoxdur. Bir şərait olsun sonra da. Şərait nə edirsə, məsələn, eviniz var ya, orada istəmirsən gəlsin. Gəlin, hal-hazırda yaşadığımız evdə istəmirəm. İstəyirəm ayrı bir şərait olsun. Zürxan, indi rahatdır axı, məsələn, götürə bilərsiniz də. İşləyir oğlan haradasa? İşləyir. Məsəl üçün... İpoteka deyirsən. İpotekadan da əlavə edir. Bu, ipoteka yox, elə belə. Tanışlarımız da var. Bu mövzuda mən sənə kömək eləyərəm. İlkin ödəniş biraz verərsən, yavaş-yavaş da ödəyərsiniz də. Valla, mən mövzumda da tanışlar var, amma ki, çox yerə başvurdum, baxdım ki, yox, mən girən kol deyil. Mən sənə elə şərtlərlə eləyərəm, sən girən kol olar. Eləmi? Valla, niyə eləmirsən? Kömək eləyər ya mövzuda, ölməmişik ki. İnşallah. Təbii də ana istəyir ki, indi cavan adamdırlar, onlar da istəyəcəklər yəqin ayrı yerdə. Xüsusən deyirsən, sən də o evdəsən, gəlinimiz də oradadır, onun uşaq oradadır. Böyük bacım da oradadır, baxma. Böyük bacım niyə oradadır? Böyük bacım ailə qurmayıbdır, elə biz onun yanındayıq. Hə, siz onun yanındasınız. Biz onun yanındayıq, bəli. Hə, bildim. Ana əvəzi deyə bilirsiniz. Bəli. Allah kömək olsun. Çox sağ ol. Ana əvəzi idi bizə. Allah onun canını sağ eləsin, Allah başımızın üstünə nəsi eləməsin. Amin, amin. Baxır bizə. Ağır çəyimizdə ola bilsin, baxır, öpürəm rozda səni, bağırıma basıram, yaxşı ki varım sən. Bəzən deyirlər, mənim böyük qardaşım ailə qurmayıb, böyük bacım ailə qurmayıb. Bilirsiniz, onlar niyə ailə qurmurlar? O qədər bu arxadan gələnlərin yükünü çəkirlər, yükünü daşıyırlar ki, güya belə çıxmasın, tapılmayan qız olsun, oğlan olsun, ərə getməyə dair bu yer kürəsində adam tapmadılar. Belə çıxmasın, özün evi, eşi, kim istəsəydi, laf belə elə birinə deyərdik əməndən qal, laf belə bəd ayaqda da. Amma görürsən, bacının, qardaşın, qayğısın, yükünü çəkə-çəkə öz həyatlarında
Özdə o qədər doğruluğu sevən bir adamdır. Heç kimin, məsəl üçün, hamımızın arxasınca qaçır, hamımızın problemini həll eləyir. Heç bir işimizdə... Atalar bilir sən nə deyib onun məsləhəti olmasa hərəkət eləmirik, iş görmürük. Şöyle, mən mütləq də eləyirəm, hər də fikirləşirəm ki, deyirəm Vüsal, bax, məhz adi bacı, qardaş, məsələn bacılarımdır, uşaqları, elə öz övladım bir yandan, o qədər problemlərinin, qayğılarının içinə girirəm ki, elə biləm ki, elə bunu mən eləməliyəm, məndən başqa adam eləməməlidir. Və inanırsız, narahatçılığımı da dillə ifadə eləyə bilmirəm də. Deyirəm, bəlkə mən doğrudan çatışmamazlıq var məndə. Bəlkə bir olmalı deyil. Baxıram ki, məsəl üçün başqaları çox biganə də. Məsələn, indi adi, məsələn, bacımın... Xarakterdən çox şey asılır. Xarakter, bəli. Universitetə, İnsanın özündən çox. Universitetə, məsələn, onu göndərirəm xarici ölkələrin birinə təhsilə. Bax, bu dəqiqə düşmüşəm onun məsələlərinin üstünə. Baxıram ki, məndən başqa heç kim maraqlanmır. Qayğı keçsən ona görə. Qayğı keçsən. O hər adam yaxşıdır, bu yaxşı. Yaxşıdır. Çox yaxşıdır. O bir dəfə ki Allah köməyin olsun deyirlər. Allah onun əvəzin verir. Bəli. Bir dəfə ki Allah köməyin olsun deyirlər milyona dəyər. Çəkimdən ağır bəzən yük daşıyıram. Axşam vaxt gəlib oturum, deyirəm çatmıram, mən bunların hızlarına yetişmirəm. Bacıma deyirəm ki, deyirəm mən bunların, mən İsrailə getmək istəyirəm, nəsə başqa bir ölkəyə getmək istəyirəm, filan iş və hər il deyirəm bu il eləyəcəm. Hər ildə arzum ürəyimdə qalır. Biz indi görə bunların xərc xəsarətlərin artıq hızlarını yetişə bilmirəm. Sən onu deyirsən. Mənim o böyük bacım... Hər gün bir hər dəfə bir şey çıxır. Samir, adı Rozadır da, böyük bacım. Öpürəm. Demək gedir nəsə bazarığa da. Buna alır, ona alır, o birisini alır, bu birisini alır. Hərəyə bir pay alır, özünə gələndə deyir, yox, qalsın biraz çox bahada. Deyir, amma onlardan kəs özün üçün elə də, nəyisə elə, deyir, yox. Mən deyirəm, özümə qıymıram ki, inanırsınız əziz tanışaçılarımız. Eləyirəm mən hamısına, yəni deyirəm, mən belə, belə deyirəm, onları eləyirəm. Axır qəpiyimi, yəni çörək pulumu verəm, daha elə. Amma gəl ki, özümə qıymıram, qoy onlar olsun, onlar uşaqlar, onlar... Bilmirlər, baxıram ki, bilmirlər. Var, yoxu da bilmirlər, var, yoxu da elə bir hər şey olmalıdır. Elədir. Deyirəm, başımı yerə qoyanda, onda qədirim biraz. Heç qədirimi də bilmirlər, bilməsinlər də, əsasən da Allah görür hər şeyi. Demək, nə edirik? Mən sizə bir məlumat verim. Madam təhsildə nazirəm, sonra bir sualın ifasını təqdim edək, reklamlara ayırlaq, emin. Çataq bütün ifalarına. Demək, əziz tamaşaçılarımız, xaricdə təhsil deyə, deməli, məhz xaricdə təhsil akademiyası var, Zöhrə xanım. Bu xaricdə təhsil akademiyasında, deməli, göndərirlər qardaş Türkiyənin dövlət universitetlərində bütün istənilən ixtisaslara yerlənə bilirsiniz. Diplomlar Azərbaycanda tanınır. 4 il hərbi xidmətdən, yəni mühlət hüququ verilir sənə. 4 il sənə hərbiyə filana çağırmırlar. Sonra aparıb səni orada yerləşdirirlər. Ondan sonra yataxana ilə, yurtla təmin edirlər. Əyani orada qalıb oxuyursan, dövlət universitetlərində. Hə, birdən fikirləşirsiniz ki, illik zat filan, beş məkan bahadır. Baha deyil. İnanırsınız, illiyi 400 manatdan başlayır. İlə 400 manat nədir ki? Günə 30 manat pul düşür. İlə 400 manat. 400 manat, 500 manat, 700 manat. Baxır da, hər kəs, yəni, büdcəsinə uyğun uşağını göndərə bilər. Getsin, Türkiyədə oxusun. Uşaqlarınızı qoymayın, təhsilsiz qalsın. Qız və yaxud oğlan. Qız da heç bir oğlana möhtac olmasın. Heç bir kişi bilmirsənsə, bax. Əslində elə qız uşağına daha, çox lazım. Lazım. Getdi İraq olsun, bəli, gün-gündən pis gəlir. Getdi həyat yoldaşının başına pis, nə bilim, bir iş gəldi. Neynəsin, kimə gedib əl açsın, mənə pul ver. Əlində peşəsi olsa gedər işləyər, maaşını alar, heç kimə də, belə deyim də, minnətçi olmaz. Düz deyir, Zöhrə xanım. Zöhrə xanım, yəni zəng vurun, tək atestatla imtihansız qəbulda bura. Tək atestatla. Bir şeir deyin, sonra bir sualın ifasını təqdim edək. O şeiri istəyirəm. Gün bə gün təzələnir, qulaq asa, çiçək tək açan eşqim. Aləmə nur çiləyir, günəş tək saçan eşqim. Zirvələrə qıy vurur, kəklik tək uçan eşqim. Tanrının uğrunda axşam səhəri yoxdur. Qoy verim səndə qalsın, məndə dəyəri yoxdur. Yağdırır başım üstə məhəbbət yağışını. Düzübdür yolum üstə sevginin naxşını. Gözlərində görürəm Tanrının baxışını. Gah ağıllı, gah dəli, heç bir təhəri yoxdur.
Koy verim sende kalsın. Mende değer yoktur. Zirvelerden inip de semalara ucalır. Deryalarda yelkensiz buludun üstte kalır. Ulduzlardan örpeyin güneşten xələt alır. Qəlbdə doğulan eşqin kəndi, şəhəri yoxdur. Doğru. Qoy verim səndə qalsın, məndə dəyəri yoxdur. O haqqın dərgahından nur çiləyən işıqdır. Zər ziynətli bu sevgi ömrə bir yaraşıqdır. Gözəllik görən gözüm təkcə sənə aşıqdır, qorxma. Qorxma, daha gözümün qəmi, qəhəri yoxdur. Qoy verim səndə qalsın, məndə dəyəri. Yoxdur gecə gündüzü, sənli, sənsiz darxır. Səndən uzaq qalanda mənli, mənsiz darxır. Zöhrə toyda düyündə şənli, şənsiz darxır. Köksümdə ürəyimin səbri, qərarı yoxdur. Qoy verim səndə qalsın. Qoy verim səndə qalsın. Məndə dəyər yoxdur. Sağ ol, Ayşə. Məndə dəyər yoxdur. Sağ ol, Ayşə. Sağ ol, Vüsal gəl, səndən bir ifa təqdim edək. Bir lirik musiqi olacaq. Nasıl musiqi? Türk musiqisi de lirik. Həzin bir musiqi, həzin tamam. Həzin bir musiqi de elə yerinə düşdü şehirdən tamam. Sonra. Buyur. Gəzəl. Ardınca reklam var zaten. Rabbim bana
Davam edirik. Əziz tamaşaçılarımız, reklamlarımız bitdi. Vüsal, mən səni Instagramda tapa bilmədim, YouTube-da tapa bilmədim. Nədir sənin Instagram, YouTube səhifələrin? Vüsal Xan bir yerdə. Necə? Bir dəqiqə qoy yazım. Vüsal Xan altdan xətt 2 dəfə. Vüsal Xan bir yerdə. Hə, bir yerdə, balaca hərflərlə. Balaca hərflərlə. Vüsal Xan. Altdan xətt. Altdan Vüsal Xandan sonra altdan 2 dənə xətt, altdan xətt. Hə, Vüsal Xandan sonra altdan 2 dənə xətt qoyuruq. Instagram, TikTok səhifə nədir? Instagram, TikTok, YouTube. YouTube hamısında eynidir. Hamısında eynidir. Onu YouTube kanalını təzə açmısınız? Yox, çoxdan da var mən. Çoxdan da var. Tamam, girin YouTube kanalına. Instagram, TikTok, Vüsal Xan bir yerdə yazırsınız. Altdan da 2 dənə xətt bitişik balaca hərflərlə. Yəni Instagramdan da, TikTokdan da, YouTube-dan da Vüsal rahat oradan izləyə bilərsiniz. Bir əziz tamaşaçılarımız, davam edirik. Mən Özbəkistan mallarından danışmaq istəyirəm sizə. Dünənləri 7 konteyner yeni mallar gəldi. 7 konteyner. Zöhrə xanım, orada belədir də, yəni hər şey kilo ilədir. Pal-paltarlar kilo ilədir. Nə yaxşı. Təzə pal-paltarlar Özbəkistandan gəlir fabriklərdən. Bax, görürsən nə gözəldir Zöhrə xanım. Adam istəyir ki, məşrubatın sözü olmasın. Hamısını birdən alsın. Bax, gedirsən, elə deyirsən, onu da alın, bunu da alın, onu da alın, bunu da alın. Harada yerləşir? Burada dəsmallar, corablar, Sumqayıta yerləşir, alt paltarları, üst paltarları. Yox, onlar deməli, bir kilosu paltarların 10 manatdır. Sumqayıta 41-ci məhəllədədir. 41-ci məhəllədə. Amma Bakıda 8-ci kilometrdə var mağazaları, 3-cü mikrorayon dairəsində var, Həzəslanov metrosunun yanında 16 mərtəbəli binanın 1-ci mərtəbəsində, Bakı Xanov qəsəbəsində düz bir qaz dairəsinin yanında var mağazaları, Gəncədə Azərin hədiyələr mağazasında var. 7 konteyner yeni mallar gəlibdir. Gedin oradan, qəşəng alış-veriş edin. Bir ələm aynı oyun alırsan, heç 30-40 manat pul eləmir, müəttəl qalırsan. Dəsmallar deyirəm, ey sənə Zöhrə xanım, day. Dəsmalları görsən, şoka düşəsən. Aparırlar alverçilər, bir kiloya 4 dənə dəsmal düşür. 10 manat verib 4 dəsmal alırlar, aparırlar birini 20 manata satırlar alverçilər. Nə yaxşı. Çox qəşəngdir. Bəlkə alverə keçək. Hə, valla, elə gözəldir, çox qəşəngdir, keyfiyyətli mallar, pambıq 100%. Övladlarınız xaricdə təhsil almasını istəyirsinizsə, aşağıda gördüyünüz telefonlara zəng vurun. Xarici pasport, atestat, bir də transkript, yəni 9-cu, 10-cu, 11-ci sinifin qiymət cədvəli. Aparırsınız bu 3 sənədi, notariusda çevirirsiniz türk dilinə və salam, illiyi 400 manatdan başlayır. Həkim kimi, müəllim kimi, nə bilim, polis kimi, mühəndis, ondan sonra əczatçı, hər bir peşiyə rahat şəkildə yiyələnə bilər övladlarınız, ali təhsilli olsunlar. Universitetə Azərbaycanda girməmsinizsə, yaş məhdudiyyəti də yoxdur. Aşağıdakı telefonlarla əlaqə saxlayın və övladlarınız ali məktəblərdə gedib oxusunlar. Bax, bu şəraiti sizə yaradırıq. Patrontumlar da bizdən bərabərdir. Bilirsiniz ki, ölkəmizdə ən dadlı tumlar patrontumlar. Dadına baxmamsan heç patrontumlarına. Çox qəşəng. Baxmamsansa, mütləq bax. Çünki patron tumları doğrudan bir nömrəlidirlər. Onların dadından, tamından doymaq qeyri-mümkündür. Bütün marketlərdə də məhsulları var, maşallah olsun. Bugün Milan Hospital, əziz tamaşaçılarımız Qurban Bayramına özəl, yəni Qurban Bayramı ilə əlaqəli endirimlər edibdir. Həkimlərin qəbulu pulsuzdur. Aparatlardan keçmək istəyənlərə də 40% endirimdir. Baxın, bugün cinsi zəiflik, cinsi həvəssizlik, sonsuzluq, prostat adenoması, oynaq ağrıları, qulaqdakı səsküy, ayaqdakı şişkinlik. Bax, bütün məsələlərinizi aparatlarla müalicə edin. Burada həkimlər dava dərman yazmır xəstəyə. Ancaq müalicəni aparatla götürürsən, misal. Ancaq aparatdır. Aparatlar, özdə heç bir ziyan olmayan aparatlar. Çox keyfiyyətli. İFA'dan əlavə 2 dəqiqə vaxtınız var. Həmşik? Hə, İFA'dan əlavə 2 dəqiqə vaxtımız var. Mütləq gedin Milan Hospitala yararlanın. Mənə o qədər SMS-lər yazdırlar bayaqdan izləyicilərimiz.
Ben bu arada Elşen Mellim'i görmürsen. Görüşeceğiz bu. İnşallah. Elşen Mellim, ben ondan biraz küsmüşüm, incemişim onunla. Ama xətirini çok istəyirəm. Amur Mellim'in de, Elşen Mellim'in de. Ümumiyyətlə, onların kollektivi mənim için əziz kollektivi. Çünkü onlarla bir müddət biz əməkdaşlıq elədik. Sonra bilmirəm, araya qara bir şeylər girdi, yoxsa qara, nə deyil, bir şeylər deyirlər. Mümkünsüzdür də o qara pişirlər, qara pişir mümkünsüzdür. Mümkünsüzdür. Hansı tərəfə alaqdır? Ama ben çox istəyirəm Elşən müəllim, Elşən müəllim gözəl insandır. Yo, Elşən gələr, daim oldu. Həm bibim oldu, həm daim oldu. Elşən sən həm daim oldu, həm daim oldu, həm bibim oldu. Nə gözəl. Görürsən də Elşən. 100%. Salamlayıram daimi, bibimi. Hamısını salamlayırıq. Valideynləri rayonda yaşayır. Rayonlar. Bilasvarda yaşayırlar mı? Yox, Lerikdə. Lerikdə yaşayır. Xanım bibim. Baxır elə indi yazırdı mənə. Anasının adı xanım bibidir. Xanım bibi də. Xanım bibi, sənə Elşəndən şikayət eləyirəm. Dayıqlan dayım. O dostluğuna... Elşən gəlir. Mən elə bilirdim Elşən buradadır. Bizdədir. Mən elə bilirdim buradadır. Mən bilmirdim. Neyse, araya qara pişiklər girib. Ay. Yo, yo, bax, xanım bibiyə səndən Lerikin hansı kəndində yaşayır? Gendov kəndindən. Gendov kəndinə salamlar. Gendovluların hamısını salamlayıram buradan. Lerikin Gendov kəndinə salamlar. Hamısı baxır ya. Hə, hamısına da salamlar. Qohum əqraba belədir də. İnsanın əzizləridir, doğmalarıdır. Əlbəttə ki. Qoy verim səndə qalsam, məndə dəyəri yoxdur. İzləyicilər yazıb. Mənə yazıblar. Bu sevgi mesajları da, bu sevgi mesajları üçün deyir, əziz tamaşaçılarımız. Bir də görəm mənə tanımadığım, bilmədiyim adamlardan. Nə bir, mənə adiyyatı olmayan mesajlar gəlir. Sağ olsunlar, yazırlar. Amma... Olsun. Olsun. Hiss edirsən ki, yaşayırsan. Hiss edirsən ki, yaddaşdasan. Varsan. İstəyir yaxşı mənada, istəyir pis mənada. Hayır, pis mənada yazan yoxdur, yaxşı mənada yazırlar. Yox, o mənada demirəm. Yəni, çəkəmirlər də, belə deyim, o pis mənada adamı çəkəmirlər deyim, pis düşünürlər. Aha, artıq yekunlaşırıq. Gecədim, gecəmiz xeyri qalsın. Və əz samaşaçlarımız, sabah inşallah görüşmək ümidi ilə ayrılıram hər birinizdən. Allah əmanətində olun, Allaha əmanət olun. Allah canımız sağ, ruzunuzu bol eləsin. Sabah görüşürük inşallah. Çevriler, dillerde dastana seni öldürenler.
çıkma, çok ürek sıkma. Neydirim ben seni, ay yazık, ay yazık. Mene ele bakma, ele bile bakma. Neydirim ben seni, ay yazık, ay yazık. Gel yoluma çıkma, çok ürek sıkma. Neydirim ben seni, ay yazık, ay yazık. Mene ele bakma, ele bile bakma. Neydirim ben seni, ay yazık, ay yazık. Gel yoluma çıkma, çok ürek sıkma. Neydirim ben seni, ay yazık, ay yazık. Mene ele bakma, ele bile bakma. Neydirim ben seni, ay yazık, ay yazık. Gel yoluma çıkma, çok ürek sıkma.